Eza Seyit Cahan'ın bir şeiri var. Peki Cığatexan mı oxuyub təhlil eləsin? Yox, oxumaz. Mən bir iki cümlə oxuyum. Cığatexan, burada nə məna verildiyini sadəcə bilmək istəyirəm. Şairə olaraq. Siz söz ustasısınız. Bir fikrinizi bilmək istəyirik ki, burada nə demək istəyib. Tamam? Deyir. Sizdə də yaxşı da oxumaq. Bəlkə gözünüz... Mən vallahi, mənim gözüm görmür. Kim deyir onu görmür? Yaxından görmür vallahi. Mən göstərənəm. Sən bilirsən ki, mən düzgün olmasa mənlik deyilir. Mən düzgün insanları çox istəyirəm. Vallahi gözüm görmür. Yox, gözüm görmür Allah. Buradan oxuyamırsan. Vallahi oxuya bilmirəm. Ne deyim, sağ durum yalanan deyim, oxuya bilirler. Hiçbir şey, sen hiç görürsün. Az kim maşındadır, denen uşaqlara geçsin, onu da ki şey oxuyayım ki. Yani, yaxından gözüm görmür. Yaxşı, onda mən oxuyaram, problem deyil. Bıx bizimdir. Bığımız bizim. Sahibi bizim, bığına layık olmayan isə döyər dizin. Bir bığımız, xəncərimiz, sözünü deyib səngərimiz, bıxsız bizim, bığın gərək dibi ola, bıx dibinin cibi ola, cibin dibi tiçik ola, tiçik cibdə bir göz ola, sözlər gözü doydura, doydura doydura, soydura, soydurandan sonra bığı soldura. Bığlı kişi hikmətdir, yıxıq evi tikməkdir, tikə tikə hər işini çizməkdir. Sezməkdir, bilməkdir, hər şey qurtaranda özünə sarı çevirməkdir. Məncə bir bu qədər bəs bir analiz eləsin. Rafael Dadaşov deməli, biz də çək-çək qulaq açırıq. Yox, yox, çək-çək, deyil, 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 özüm nasıl deyil. Mən burada, nənə bir dəqiqə üzr istəyirəm, mənim ali təhsilliyəm, 15 bitirmişəm. Mən burada çox gözəl məna tapdım özüm üçün. Bəli. Allahına götürəyim. O söz yığım diyor. Çok burada hikmetimiz dedi ki, bıh bizimdir. Ben. Yani bu bizim millete kas olan bir şeydi. Son devirde yok. Bıh, maşallah, dəbdən düşüb. Bığımız bizim, sahibi bizim. Bığına layık olmayan ise döyer dizin. Burada məna var dede, burada elə böyle boş söz deyil. Bığına layık olmayan ise döyer dizin. Davam eləyin. Döyer dizin. Yani bildiniz de ne deyil de bu? Bəli. Döyer dizin. Gözün. Dizin. Bir bığımız, xəncərimiz. Sözünü bıx ki söz, yani xəncərdir, qeyrət sözüdür. Bəli, öpürəm səni, İza. Allah'ın da olsun. Mən onu deyəcəydim. Sözünü deyib, səngərimiz. Səngərdə kişilər sözünü deyər. Bəli, səngərimiz. Bıxsız bizim nə vətənimiz. Buna nə deyərlər ki? Görürsən, bıxla o qeyrət getdi Qarabağımızı, oğullarımızı aldı. Sadəcə. Bunların hamısı mənə ləzzət verir. Bığın gərək dibi ola. Yani o qeyrətin, kişiliyin, o bığın dibi ola. Elə hər adam bıx qoymana deyir. Mənə belə çatır bu. Bıx dibinin cibi ola. Əla. Cibin dibi tikik ola. Tikik cibdə bir göz ola. Yəni ki, bir evin, bir ailənin bir cibi ola. Orada da, bağışlayın, mən bəlkə burada, məni saatlər vuracaqlar buradan. Amma yəni, kişinin ailəsi də bir ola. O gözdə bir dənə göz tikir o cibə, o evə, o kişinin bığına. Başa düşdüm, qurban olsun. Biraz mənə... Çox gözəl yanaşmadı. Bəli. Vallahi. Bir də məni buradan vuracaqlar. Amma mən olanı deyirəm, qardaş. Bəli. Hə. Tikik cibdə bir göz ola, bəli. Sözlər gözü doydura. Bəli. Yəni... Doydura, doydura. Doydura, doydura, soydura. Yəni ki, zədəkədə... Sakitləşdə. Sakitləşdə, ölənlər rəhmətdir. Bəli, soydura. Soydurandan sonra bığı soldura. Yəni, onun yanında qocasın. Bəli, ölənlər rəhmətdir. Bunun dalını mən oxumuram. Və mən Elza xanım, mən səni bilsəm bir bazı qardaşımı çox istəyirəm. Çox hikmətli burada sözlərim var. Amma ki, ola bilər o dar düşüncəli insanlar, dar düşüncəli insanlar burada söz yığınıq bunu, yox. Bunun hamısı mən burada... Yusuf müəllim, çox qəşəngi izah edirsiniz. Bir dən bunu da izah edin də. Üzüyü qaşı tanıdar, üksüyü sapı qaraldar. Sən də saplan öz iynənə, zolaq olaq, corab olaq, qonaq olaq, tozanaq olaq, cuqqa-cuqa, caqqa-cuqa, cuqada-cuqada, rakada-cuqada. Bir nə zəhmət olmasa bunu izah edin. Əsas bu yerini mənə... Mən də açıqlaya bilərəm. Hər şeyə bilsən... Yox, mən də oradan sonra çox qəşəng izah edin. Müsbət, necə deyim, baxımda... Bu da Elza Seyit Cahan şehrin, bəli. Sizə qurban olun. Kimindir şehrdir o söz? Kimisə o söz... O da Elza Seyit Cahan şehrindir. Elza xanım nə bilir, nə ilir, o yazır.
Onun da öz aləmi var. Yox, mən sizdən izah, bəli, çox qəşəng izah ediniz. Bunu da istəyirəm ki, həmin prizmada yaraşma lazımdır. Sən dar düşüncə kimi baxın, olmaz yaraşma. Eza Seyidcahan çox fərqli adamdır. Mən, bəli. Onun öz dünyası var. Bütün şairələr məni kimi mi geyinir? Yox. Bütün müğənnilər eyni formada mı, kostüm mü geyinir? Yox. Pəncəh mi geyinir kişilər və yaxud qadınlar hamısı eyni formada mı geyinir? Eləcə də bütün sənətlərin, hər kəsin özünün yanaşma tərzi, hərənin öz, belə deyim, stili var. Elzanın şiirlərində çox abstrakt təsəvvürlər var. Bəli. Dərin fikirlər var. Siz onun bir şiirini də bilirsiniz. Amma, bilmirəm əzbər. Onun bir, əşyalarımı. Onun bir əşyalarım şiir var, kəş əzbər biləydim, onu deyirdim. O şiir mənə ağlatmışdı. Amma o da onun yanaşmasıdır. Və biz, Yusuf müəllim gör necə gözəl yanaşma elədi. Bəzən indi gənc şairlər var. Deyirlər ki, şiirə qafiyə qoymayın, nə bilim dəbdən düşüb, nə bilim nə olub, nə keçib. Bilirsiniz necədir? Var klassika, var müasir dövrün. Sərbəst şiir var. Sərbəst şiir var. Mayakovski var yazardı. Alına, yana yana qalına, belə bir pasport şeyi var. Amma əslində sadəcə onun o təqdim etmə qaydası, Elzanın təqdim etmə qaydası bizim öyrəşdiyimiz qayda deyil. O öz aləmində. O təqdimatdan deyil də, fərqli təqdimat. O fərqli təqdimatdır, fərqli yazır. Məsələn, olsun, məni də çox vaxt qınıyırlar ki, keçmişdən qalıb şeirə qafiyə qoyur. Abana şeirin qafiyəsi olar da, mən belə görmüşəm, yox. Bəli. Amma məsələ onun, Yusuf müəllim çox gözəl, çox gözəl araşdırma verir. Sərbəst vəzində yazan şeir başqa şeir. Yəni, əslində, bax, bunlar, məsəl üçün, şeirin formaları var da, mənsub şeirlər var, o formada demək olar. Yaxşısı budur, yaxşısı budur. Vaxtımız var. Bəli, bəli. Ev zəhəyyətli olmayan da, insanlar ona dəyər. Bəli. Bir dəfə Namiq Qaraçıxurlu bu söz demişdi ki, Eza Seyidcahanın şeirlərinə düzgün yanaşılmır mən elə. Yanaşdırılmır. Görürsən, mən necə yanaşdım? Hər şeydə izah elədim. Sən də sağ ol, Zaur. Sən də mənə kömək elədin. Həm fikir olduq. Mən düşündüyümü dedim. Əşyalarım şeirini dinləyəndə şəxsən özüm ağlamışam. Onu da aktyor mahrız var, aktyorlar. Çox möhtəşəm. Əsər deyə o. Bəli. Nə olar? Gəlin belə. Həmişə insanlara müsbət biz qiymət verək. Ali təhsilim olmasa da mən də çox qulaq asmışam Eza Seyidcahan xanıma. Gözəl də münasibətimiz var, amma şeirlərində, yəni durum deyim ki, hamısı gözəldir, yalan deyərəm. Yəni şeirlər... Sən hamısı gözəldir, mənim oxumam hamısı gözəldir. Mən oxumam hamısı gözəldir. Bir dələ iki dələ bəhsəm. Yəni dəyəri sözləri də var, amma çakka çıka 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 maa çatmadı. İndi o heç ona... Onu da izah eləmədi, ona görə. Və izah eləyən ola ki, bizdə biləkdə nə məsələdir? İzah edərdi. Bax, əşyalarım şeyri. Aysel xanım, çakka çıkanı izah eləyən ola ki, bizdə bilək ki, bu nə məsələdir? Biz ona gülməyək də, niyə güllük ki ona? Çakka çıka çıka çıka. Bu nə məsələdir, orada nə məna verir? Məsəl üçün, mən Cığatil xanımın şeylərinə, şeyləri ilə yaşayım uşaqlıqdan, ona qulağızım. Gəlim təzlərinə, Eza Seyidcahana qulağızım, o hocam bana, nətər deyim, ayıb olar. Qəribə gələr. Ona görə deyirəm ki, yəni şeir yazanlar çoxdur. Hamısı sevilmiş. O şeirdir, bəli, o şeirdir.